Rusiyanın Ukraynaya qarşı başlattığı bu dəhşətli işğalçı müharibəsindən 2 il keçərkən həqiqətən də çox vacibdir ki, biz 2 il öncəyə qayıdaq, o zaman yaşadıqlarımızı, hiss etdiklərimizi xatırlayaq və bu 2 ilin ərzində Ukraynanın da, Rusiyanın da haradan hara gəldiyini görək və bütövlükdə dünyanın necə dəyişdiyini bu 2 ilin ərzində bir daha hiss edək. Yadınıza salmaq istəyirəm ki, Rusiya bu iri miqyaslı işğalçılıq müharibəsini başladanda təkcə Rusiyanın hərbi ekspertləri yox, elə dünyanın, qərbin hərbi ekspertləri də 2-3 sutka ərzində Kiyevin işğal olunacağını deyirdilər. Uzağı bir həftəyə Ukraynanın tamamilə işğal olunacağını deyirdilər. Ukraynada Rusiyanın öz oyuncaq hökumətini quracağını deyirdilər və qərb liderləri bir-birinin ardınca Zelenskiyə zəng eləyib, ona öz ölkələrində sığınacaq təklif edirdilər. Amma 2 il sonra bunu vurgulamaq lazımdır. Məhz Vladimir Zelenskinin şəxsi qətiyyəti, cəsarəti vaxtında verdiyi düzgün qərar ki, mən ölkəmi tərk etməyəcəm və Ali Başkomandan olaraq orduma rəhbərliyi elə buradan həyata keçirəcəyəm deməsi, Ukrayna ordusunun yüksək döyüş əzmi və Ukrayna xalqının ordusuna, prezidentinə arxa durub bu istiqlal savaşına qalxması bütövlükdə tarixin istiqamətini dəyişdi. Əgər əksi olsaydı, birdən Ukrayna xalqı bu savaşa hamılıqla qalxmasaydı, birdən razılaşsaydı, vaz keçsəydi, Zelenski də indişi kimi qətiyyətli yox, qorxaq olmuş olsaydı və Ukrayna ordusu da belə döyüşkən olmasaydı, tarixin təkəri tamamilə başqa istiqamətə gedərdi. Ona görə də bundan sonra biz bu savaş haqqında çox şey danışacağıq. Amma burada biz Ukraynalıların, Ukrayna ordusunun və əlbəttə ki, Prezident Zelenskinin haqqını verməliyik. Onlar demək olar ki, mümkün olmayanı etdilər. İlk günlərdə dünya özü də bir çaşqınlıq içində idi. Heç beynəlxalq təşkilatlar bilmirdilər necə rəftar edəcəklər. Bəli, ilk gündən pislədilər Rusiyanın işğalını, amma o zaman verilən sanksiyalar da çox cüzi idi. Mən hələ xatırlayıram ki, o zaman Qərbin verdiyi ilk sanksiyalardan sonra çox tənqidi sərt yazı yazmışdım ki, bu qədər olmaz. Rusiyaya yalnız belə sanksiyalarla bu işğalı durdurmaq olmaz. Daha sərt sanksiyalar olmalıdır. O cümlədən hərbi yardımlar da yada salmaq istəyirəm ki, hörmətli izləyicilər, nə ilə başlamışdı? Bir nəfər əskərin çiynindən ata biləcəyi qumbar atanlar Javelinlə başlamışdı. Onun belə Ukraynaya verilməsi bir hadisə hesab olunurdu. Stinger raketlərinin, deməli bu çiyindən atılan, demək helikopterlərə qarşı istifadə olunan həmin cəmi 2-3 kilometrlik məsafəni vura bilən bir dəfəlik raket sistemlərinin istifadə olunması. Bunlar hamısı çox ilkin, ibtidai köməklər idi. Amma həmin o ibtidai köməklə Ukrayna ordusu şücaəti sayəsində Kiyevin ətrafında işğalçı ordunu durdurdu. Və baxın, indi həmin o Javelinlə başlamış bu savaş İndi görün hansı mərhələyə gəlib çatıb. Bəli, 2 ildən sonra biz nə görürük? Biz görürük ki, demək olar ki, Rusiya hərbi baxımdan qiymətləndirsək, 2 il öncə Ukraynaya savaşa səfərbər etdiyi ordunun sayına bərabər hərbi hissəni itirib, əskər və zabiti itirib. Mən demirəm ki, o adamların hamısı həyatını itiriblər, onların bir çoxları qalıblar, amma yenilər, səfərbər olunmuşlar həyatını itiriblər. Amma say baxımından təsəvvür edin ki, Rusiya hansı sayla Ukrayna üçün ordu səfərbər eləmişdirsə, o zaman 200 min ətrafında ordu ilə Ukraynaya girmişdi, amma cəmi o zaman bütün bu quru qoşunlarının, mutatıcı hissələrin, desant hissələrin hamısındakı xidmət edənlərin sayı 360 min nəfər idi və 360 min ətrafında hərbçini artıq Rusiya itirib, təsəvvür edin siz. Ondan sonra 1 milyona qədər insanı bunlar səfərbər ediblər, ya səfərbərlik, ya da müqavilə əsasında. Başqa bir rəqəmə baxaq biz. Deməli, Rusiyanın Sovet İttifaqından qalma çox nəhəng ambarları vardı, silah ambarları vardı. Bəli, silahlar köhnə idi, bu savaş zamanı biz bunu gördük. Amma dolu idi bütün ambarlar. Mərmilər, raketlər, tanklar, zirehli döyüş maşınları, artilleriya sistemləri. Bu 2 ilin ərzində sanki Ukrayna Rusiyanın bütün bu silah ambarlarının utilizasiyası ilə məşğul olub. O, Sovet İttifaqının uzun illər
NATO ilə savaş üçün topladığı o nəhəng silah ambarları boşalıb. İndi Rusiya 2 ilin sonunda İrandan raket almağa, Şimali Koreyadan raket almağa, Şimali Koreyadan mərmi almağa məhkum bir vəziyyətə düşüb. Rusiyanın çox böyük raket potensialı var idi və bütün Avropanı bununla təhdid edirdi. 7-8 min ədəd raketdən söhbət gedirdi. İndi Rusiyanın raketlərinin dəqiq sayı bilinməsə də bu minin altında olduğu güman edilir. Hələ bu faiz 870 raketdən söhbət gedirdi, onun haradasa bir 300-ü artıq atılıb. Təsəvvür eləyin. Yəni, Rusiya artıq o raket potensialından da məhrum olub. Rusiyanın belə bir iddiası vardı ki, Qara dənizdə hegemon qüvvədir və yaxın zamanda desant çıxarıb Odessanı işğal eləyəcək. O məqsədlə hələ bu Şimal dənizindən, Baltik dənizindən də böyük desant gəmiləri gətirmişdi Qara dənizə. 12 desant gəmisi var idi Qara dənizdə və nəzərdə tuturdular ki, Odessaya bir cəmiyyətə də dünyaya da göstərəcəklər Rusiya donanmasının gücünü böyük bir desant çıxaracaqlar. İndi həmin o Qara dəniz donanması 30% gəmilərini itirib. 70-in üzərində gəmidən 25-i artıq sırada yoxdur. Onun 14-ü birbaşa batırılıb Qara dənizin sularına qərq olub, digər 11-i isə yararsız vəziyyətə salınıb. Həmin o desant gəmiləri ki, Odessaya desant çıxarmalı idilər, onların 4-ü vurulub, İkisi yararsız vəziyyətdədir. O 12 gəminin artıq 6-sı yalnız qalıb sırada. Onlar da indi qalan Qara dəniz gəmiləri də haradadır? Qaçıb gizlənirlər. Novorossiyskdə, Kerçdə maksimum Ukraynadan uzaq durmağa başlayıblar. Təsəvvür edirsinizmi? Rusiyanın itkiləri nə qədər çoxdur? Rusiya məcbur olub hər il bir dəfə səfərbərlik həyata keçirdir. Keçən il bunu rəsmi hərbi səfərbərlik kimi eləmişlər, daha doğrusu 2022-ci ildə. 2023-cü ildə ondan da çox adamı səfərbər elədilər, amma adını səfərbərlik qoymadılar. Bu dərəcədə Rusiya öz hərbi potensialını itirir. Biz indi son günlərə baxaq. Son bir həftədə 8 müasir Rusiya təyyarəsi vurulub. Baxın, hansı təyyarələrdir vurulanlar? Su-24, Su-25 yox. Su-34, Su-35 Rusiyanın ən yaxşı döyüş təyyarələridir. A-50 bu ümumiyyətlə özü tək başına bir 6-7 təyyarə qiymətindədir. Bu demək olar ki, döyüşün idarə olunduğu radar sistemidir. NATO-dakı AVAX-ların analoqudur. Artıq onun qısa müddət bundan əvvəl deməli birini də vurmuşdular. İndi həmin o şərti olaraq AVAX rolunu oynayan A-50 təyyarələri də çox az sayda qalıb. Rusiyanın öz aviasiyasını idarə eləmək mərkəzləri bitir, tükənir. Həddindən artıq çoxlu sayda qiymətli təyyarələrini itiriblər və hələ indi başlanır əsl təyyarə ovu. Ona görə də biz nəyi görürük? Biz onu görürük ki, 2 il bundan qabaq o bir əskərin hərbçinin çiynindən atdığı qumbara atana möhtac olan Ukrayna ordusu 2 ildən sonra hara gəlib çıxıb, hərbi baxımdan mən müqayisələri aparıram. İndi yaxın aylarda Ukraynanın özünün F-16-ları olacaq. F-16-ların üzərində tədris başa çatır, onun vaxtını dəqiq demirlər, düz edirlər nə zaman veriləcək Ukraynaya, amma F-16-ların Ukraynaya verilməsi oyun qaydalarını dəyişəcək. Artıq Ukrayna ötən il, demək Fransadan aldığı Scalp, Böyük Britaniyadan aldığı Storm Shadow raketləri ilə böyük uzaq məsafələr vurublar, xüsusilə Krımdakı əksər hərbi obyektlər vurulub, indi artıq Tuarez raketlərini Almaniya vermək üzrədir. Artıq Bundestagdan səs çoxluğu ilə belə bir qərar keçib. Bu 500 kilometr məsafəni əhatə eləyəcək bir raket sistemidir. Eləcə də Atakamçıların nəhayət o uzaq mənzilli raketləri Ukraynaya verilir. Gəlib nəyə çatırıq biz 2 ilin sonunda? Deməli, Qara dənizin üzərində hərbi baxımdan Rusiyanın hegemonluğuna son qoyulur. Rusiya Ukraynadan işğal elədiyi ərazilərin yarısını təzədən itirir. Başqa sözlə, Ukrayna işğal olunmuş ərazilərinin yarıdan çoxunu azad eləyib. Bu, şimal əraziləridir. Kiyev ətrafı Çernigov ərazisidir. Və Xarkov vilayətindəki, Xersondakı ərazilərdir. Onların hamısı işğal olunmuşdur, onları azad eləyib. Və son bir ildə faktiki cəhbə xəttində demək olar ki, tarazlıq yaranıb. Yəni, həmin o dünyanın ikinci ordusu özünü elan etmiş Rusiya bir illik savaşdan sonra bir 30 minlik şəhəri həm də 40 mindən artıq itki verərək
elde eləməsini, işğal eləməsi özünə bir uğur sayır. Amma bu pir qələbəsidir əlbəttə ki və Rusiyanın bu savaşda hərbi baxımdan da yaxşı bir şeylər gözləmir. Və aviasiya üstünlüyünə də yaxın zamanda, məsələn elə bu il, 2024-cü ildə artıq həm Qaradənizdəki Rusiyanın o hegemonluğuna nöqtə qoyulacaq, ben bunu əminliklə deyirəm, orada artıq Ukrayna imkan verməyəcək ki, Qaradəniz donanması fəaliyyət göstərsin, onun qalıqlarını da yəqin qaçırdacaqlar, təcili qaydada Abxaziyada bir liman tikirlər, oralara qaçırdacaqlar ki, Ukraynanın pilotsuz torpedaları ilə, pilotsuz qayıqları ilə onları vurub məhv eləmək mümkün olmasın. Aviasiya üstünlüyü qalıb Rusiyanın hələ aviasiya üstünlüyünü də həmin o hava hücumundan müdafiə sistemləri və F-16-lar aradan qaldıracaq və hərbi baxımdan artıq həqiqətən də bir ara bunu zarafatla deyirdilər, amma həqiqətən də artıq Ukrayna özü ikinci orduya çevriləcək. Baxın, 2 il bundan qabaq təsəvvür eləmək olmazdı ki, Ukraynanın səmasını Patriot sistemləri, Alman istehsalı olan IRIS-T sistemləri, NASAM sistemləri, Fransız, İtalyan hava hücumundan müdafiə sistemləri müdafiə eləyəcək. Bugün artıq Ukraynanın səması çox yaxşı qorunur. Və Ukrayna görür, 2 ilin ərzində hara gəlib çatıb, deməli, həmin o çiyindən atılan, granat atana, qumbara atana ehtiyacı olan Ukrayna 2 ildən sonra indi Rheinmetall-la birlikdə, Alman şirkəti ilə birlikdə, Leopard tanklarının istehsalına başlayacaq. İsveçlə birlikdə zirehli döyüş maşınlarının istehsalına başlayacaq. Özü birbaşa, özü yeriyən artilleriya sistemlərinin kütləvi istehsalını həyata keçirdir. Amerika ilə birlikdə hava hücumundan müdafiə sistemlərini öz ölkəsində istehsal eləyəcək Ukrayna. Onun işləri görülür. Türkiyə ilə birlikdə bayraqdarların istehsalı olacaq. 1 ildə 120 bayraqdardan söhbət gedir Ukrayna üçün. Baxın, Ukrayna hərbi sənaye kompleksi inkişaf eləyir. Ukrayna özünü müdafiə eləyir. Ukrayna ordusu Avropanın ən güclü ordusudur və artıq bu ilin nəticələrinə görə o həqiqətən də haqq eləyəcək ki, dünyanın ikinci böyük ordusu olmaq titulunu haqq eləmiş olacaq Rusiyanı məğlub eləməklə və bugün biz nə deyə bilərik 2 ilin tamamında? Artıq Rusiyanın hərbi qələbəsi təsəvvür olunmur. Bəli, Rusiya başlatdığı bu haqsız, ədalətsiz savaşda məğlubiyyətə məhkumdur. Ukrayna öz müstəqilliyini, ərazi bütövlüyünü qoruya biləcək və Ukrayna bu müharibədən qalib çıxa biləcək. Bugün 2 ilin yekununda biz bunu deyə bilərik və bu çox mühüm, çox möhtəşəm bir nəticədir.